Mən bir dənə əvvəlcə başlamamışdan onu xahiş edirəm ki, hamı danışanda mən qulaq asmayacağım. İndi xahiş edirəm ki, 3 dəqiqə vaxt ayırın mənə qulaq asasın. 3 dəqiqə. Demək, məsələ belədir ki, bizim burada toplaşmağımızın bir mənası var ki, biz haçansa 40 il bundan qabaq elə bir səviyyədə bir-birindən çox səmimi olmuşuq. Ve bugün o səmimiyyətin hatirine burada toplaşmışım. Məhəmməd Füzulinin kəlamına əsasən, sevənlərin görüşü ən böyük nimətdir. Bizim burada yediyimiz, bizim burada nə əldə etdiyimizdən ən yüksəyi görüşümüzdür, görüş. Biz görüşürük, biz birbirimizi sevirik, hamımız sevirik. Siz de bizi seviyorsunuz, biz de hamımız birbirimizi sevirik. Bu sevgi bizi görüşdürür. Mən onu bilirəm ki, Ancaq indi kimin nə qisməti olub, necə köçüb, necə evlənib, o dəxli yoxdur onun. Bugün yenə də biz o sevgidəyik, o sevgi bizim ürəyimizdə var, ona görə ki, elə bir fundamentdən gəlir ki, elə bir kökdən gəlir ki, o möhkəmdir. Və bundan sonra nə qədər biz yaşayırıqsa, o bizlə yaşayır. Və bir dənə, ikinci bir məsələni də sizə demək istəyirəm ki, bizim xalq qarşısında, hökumət qarşısında gördüyümüz iş çox böyük missiya olur. Mən şəxsən özüm haqqında onu deyirəm ki, mənim hazırladığım kadrlar, yəni orta məktəbi Azərbaycanca qutaran şagirdlər, abituriyentlər, Rusiyanın müxtəlif şəhərlərində hüquq fakültəsinə, Sverdlovda, nə bilim, Arxangelskidə, Saratovda Rusiya imtihan verib, girib, bir dəqiqə Azərbaycanda da böyük vəzifələrdə çalışırlar. Rusiyanın da müxtəlif yerlərində böyük işlərdə işləyirlər. Bunları biz yapan, bizim əllərimiz yetişir, bizim ürəyimiz yetişir. Siz də onu eləmişsiniz. Bu dövrdə, o dövrdə xalqa lazım olan ən gözəl idarə etmə kadrları bizim əlimizdən gəlib gedir. Bugünkü idarə edənlər bizim şagirdlərimizdir. Ona görə də mən elə xalqın adından, ondan sonra laf hökumətin adından da sizə minnətdarlığımı, özümə də minnətdarlığımızı bildirir ki, bu çətin dövrdə bu missiyanı biz yerinə yetirmişik və bugün də ürəyimizdə onu davam etdirməyə həvəs var və bununla da bərabər bir-birimizlə də münasibət yaratmağa da həvəsimiz var. Sizə mən can sağlığı, bütün işlərimizdə müvəffəqiyyət, həyatda xoşbəxtliklər arzulayıram. Sağ olun. Çox sağ olun. Canım əlavə eləmək olar.